Salam dəyərli izləyicilərimiz, artıq son günlərdə ölkədə problemə çevrilən qaz pulu, işıq pulu və ən əsası isə pulların qalxması haqqında yeni məlumatlar yayılıb. Sizlərdən tək istədiyimiz videoya keçməzdən əvvəl bir saniyənizi ayırıb videonu maksimum dərəcədə bəyənib paylaşın ki, hər kəsin bundan ən tez zamanda xəbəri olsun. İnsanlar aldığı maaşla dolana bilmir. Qaz puluna dənən pullar, işıq puluna dənən pullar insanları artıq bezdirib. Artıq bu problemin həlli yolu tapılıbdır, cənab Prezident İlham Əliyev, Azərbaycan xalqı adından hər birimiz sizlərə təşəkkür edirik. Cənab Prezident, bu işlərə başlanacaq deyildi. Həm tez zamanda qaz pulu, işıq pulu və su pulunun qiymətləri aşağı endiriləcək, imkanı olanlara sosial müavinət veriləcək. Videonu sona qədər izlədiyiniz üçün hər birinizə təşəkkürlər. Kanala abunə olub videonu like etməyi unutmayın. Xəbər az. Astara və Leyik dağlarından yığılan bu bal 1001 dərdin dərmanıdır. Arıçı daşqının 100% təbii balını əldə etmək üçün ekrandakı nömrə ilə əlaqə saxlayaraq əldə edə bilərsiniz. Çatdırılma pulsuzdur.